it's raining every day. You and I are stormy too. Wonder if I'm good for you. Herkese selam. Videoma hoş geldiniz. Hamınızı selamlıyorum. İlk önce onu bildirmek isterim ki ilk videomda bana verdiğiniz desteğe göre ve yazdığınız hoş sözlere göre her birinizə təşəkkür edirəm. Çox şad oldum, çox məmnun qaldım. İlk videom olduğu üçün sizə ancaq karandaşlardan məlumat vermişdim. Bugünkü videomda qeyd etdiyim kimi boyalardan, kraskalardan bugün sizə danışacağıq. Rənglərin bir-birinə fərqi, onları sizə izah eləyəcəm. Mən məsəl üçün bir dəfə bir mağazinə getmişdim. Təbii ki, bu rəsimdən bağlı bir mağazaydı. Orada bir xanım gəlib yağlı boya almaq istəyirdi. O dedi ki, mən çoxdan da şəkil çəkirəm. Lakin şəkillərim məsəl yaxşı alınmır. Sonra satıcı dedi ki, ona gibi siz yağdan istifadə eləmişdiniz çəkərkən. O dedi, aha yox, biz ora yağ qatırlar. Adından da gördüyü yağlı boya, yəni yağdan istifadə etmək lazımdır orada. Odur ki, həmin xanım bilməmişdi. Mən də indi bu videonu çəkirəm. Hansı ki, ümumiyyətlə, həvəskar rəssam olmaq istəyənlər, şəkillər çəkməyə maraqlı olanlar öyrənə bilərlər. Burada bəzi qaydalarını göstərəcəm. Onlarla hobbi kimi olaraq da çəkə bilərlər. Belə özləri üçün də çəkə bilərlər. Keçək kraskalara. İlk öncə onu deyim ki, mənim olan, əlimdə olan vəsait çox azdır. Çünki dediyim kimi, qısa bir müddət mən rəssamlığa fasilə vermişdim. Və demək olar ki, boyalarımın əksəriyyəti qurtarıb, elə olduğu kimi də qalıb. Ondan sonra demək olar ki, rəsim alış-verişi etməmişəm. Rəssamlıqla bağlı, yəni boyalar, bu kimi ləvazimatlar almamışam. Sizə indi əlimdə olan vəsaitləri göstərəcəm nümunə olaraq. İndi sifariş vermişəm mən təzəlikcə. Yeni boyalar gətirməyə. O boyalar gəlib çatanda əlimə, mən sizə həmin boyalarla bağlı bir video çəkəcəm. Dediyim kimi, indi göstərəcəm sizə boyaların fərqini. Əsas birinci başlayaq quaş boyalardan. Quaş boyaların fərqini göstərəcəm. Masterclass firmasının quaş boyaları var idi məndə belə. 24 tane rəngli quaş boyalardı. Artıq demək olar ki, çoxdan istifadə etmədiyim üçün bəziləri quruyub. Baxın, buradan göy rəng quruyub, belə meylə təbaşirə çevrilib sanki. Quruyub, belə bir formalar alıb içində. Çoxdan istifadə etmədiyim üçün çatlar baş verib içində. Sonra burada məndə var sirenium rəng. Bənövşəyi. Onun içi amma belə yaxlı kimi qalıb. İstifadə olunan çox rənglərdən biri olduğu üçün yağlı kimi qalıb. Bu boyaların tərkibində bal var. Uşaq təsadüfən bundan yisə, şagird yaxud az yaşlı bir uşaq ağzına vursa, bunun heç bir tərkibində, yəni kimyəvi bir şey yoxdur. Yəni, hamısı ona görə zərərsizdir. Yəni, qorxulu deyil uşağın bunu təsadüfən yeməsi, ağzına belə batırması. Təbii olduqları üçün bunların tərkibində bal var. Hətta şirimkir dadı olur bunların. İyi qoxusu da elədir. Bunun, məsəl üçün, belə formada quruyanda bunu necə açmaq olar? Qaynar suya, bir bu qədər qaynar suya bal qatırsınız. Sonra tökürsünüz boyunun içərisində. Mən bəzilərini helə eləmişdim. Həmin qarışığı tökürsünüz quaşın içinə. Sonra da qapağı bağlayırsınız. Bir gün saxlayırsınız. Daha sonra içi özünə başlayacaq, yumuşalıb, krem kimi olacaq. Siz çəkməyə bilərsiniz daha sonra. Baxın, belə bir qablaşdırmadı. Məndə bu quaş boyalar idi. Quaş boyalar da daha çox quaş boyanı, məsəl üçün, iki rəngi bir-birinə qarışdırmaq mümkündür quaş boyada. Amma rəngləri qarışdırmağı o qədər məsləhət görmürük biz. Çünki əgər rəngləri qarışdırmağı çəkmək istəyirsinizsə, onda akvarelli boyalar daha çox yaxşıdır bu cəhətdən. Akvarelli boyalar. Çünki akvarelli boya sırf rəngi rəngə qarışdırıb işlətmək üçündür. Ancaq quaş isə sırf bir rəngi batırıb çəksən daha yaxşıdır. Plakatlar üçün, iri şriflərin yazılması üçün, bəzi dizayn şəkilləri olur, hansı ki dizaynerə verənlər bilir. Məsəl üçün, kompozisiyaların çəkilməsində quaşdan daha çox istifadə olunur. Dizayn imtihanı hazırlaşanlar bilər bunu, akademiyaya. Məsəl üçün, kompozisiyaların çəkilməsində quaş boya daha yaxşıdır. Bir də quaş boyanın belənciləri var, balaca kiçik olan qablaşdırmada. Belə quaş boyalar da var. Gördüyünüz kimi, üzərində də quaş yazılıb. Belə olur. Balıcalarından mən çox istifadə eləmişdim. Bu da sarı rəngdə qalıb. Artıq bunun içində var qarışıq dedənə. Quaş
boyalardı bunlar. Ama rəngləri qarışdırıb istifadə eləmək olar. Sadəcə olaraq effekti akril boya, akvarelin boya effekti kimi olmayacaq. Daha sonra bu bizdə quaş boyalardı. Quaş boyanı işlədiyiniz zamanı su az istifadə olunur. Suya azca batıraraq, çünki bu özü yağlı kimi olduğu üçün sadəcə olaraq suya az batırırsan və başlayırsan şəkli rəngləməyə, yağlı çəkməyə. Və burada var məndə Leningradın akvarel boyaları var. Bu cür boyalarda. Artıq bəziləri qutarıb. Gördüyünüz kimi. Mən bunun bir paçıqasını alırdım. Hansısa rəng qurtaranda. Məsələn, məndə mavi rəng qurtarıb. Yaxud da ki, iki rəng qurtarıbsa. Mən bir də təzəsini almırdım. Həmin o iki rəngi ayrıca satırlar. Tək formada satırlar mağazalarda. Həmin rəssamlıq mağazalarına yaxınlaşıram. Mənə lazım olan iki rəngi alıb. Ora yenidən yapışdırıram. Əlavə bunu çıxardıb, onu yerinə qoyub istifadə edirəm. Burada artıq rəngləri demək olar ki, çox su qurtarıb. Artıq mənə təzə akvarel boya kraska lazımdır. Bu kraskalarını işlədiyiniz zaman isə su çox istifadə olunur. Yəni, suyu çox vurursunuz bu kraskalarını istifadə edəndə. Su çox istifadə olunur və rəngləri bir-birinə qarışdırırsınız. Rəngləri sizdən keçəcəm. Hansı rəngi qarışdıranda hansı rəng alınır? Məsəl üçün gördüyünüz kimi, misal olaraq göstərək, sarı ilə qırmızını qarışdıranda, sarı ilə qırmızını qarışdıranda narıncı rəng alınır. Düzdür, burada narıncı var. Narıncın başqa tonlarını da əldə eləmək olar. Baxın, burada bizdə rənglər var. Bunları su ilə qarışdırır. Yəni, suyu bol istifadə edir. Burada qoş boyadan istifadə edən zamanı istənilən kağız üzərində çəkmək bilərsiniz. Ancaq akvarel boyayla işlədiyiniz zaman onun üçün sırf akvarelli kağızlar olur. Albom şəklində də olur. Mən nümunə olaraq göstərəcəm. Bu, gördüyünüz kimi ingilisində də yazılır. Watercolor. Yəni, sırf akvarelindən sulu boya kimilər üçün istifadə olunmaq. Yəni, bu kağız suyu canına çəkir, lakin cırılmır. Burada məndə iki cür hələ bir albom var. Mən indi bunu sizə fərqini göstərəcəm. Yəni, ikisi də sırf akvarelindən işləmək üçün olan kitabçı. Sizə akvarelindən işlənmiş bir rəsmi nümunə olaraq göstərirəm. Gördüyünüz kimi sulluq hiss olunur. Bibərlərə fikir verin. Su sanki axıb və quruyub. Rənglərə baxın. Bir-birindən keçidlərinə baxın. Rənglərin. Bunlar hamısı akvarelin kraskalarından çəkilmiş şəkillərdir. Baxın. Rəngləri görürsünüz. Bir-birinə keçidlərə baxın. Sulluq hiss olunur. Bu akvarelin çəkilmiş şəkildir. Daha kis göstərəcəm. Bu kis hansı ki, akril yox, artıq rənglərdə qarışdırıram. Akvarel boya üçün çox yaxşıdır bu kislər. Mən bunu AliExpress-dən sifariş eləmişdim. Demək olar ki, az işlətmişəm. Hətta açılmamışlar da qalıb. Bunların nəyi yaxşıdır? Yanında ehtiyac su götürməyə ehtiyac yoxdursa, əgər sən çəkmək istəyirsən şəkil və yanında su bankası yoxdur, yaxud su istifadə etmək mümkün deyilsə, bunlarda belə bir qab olur. Buradan açılır. Bura su doldurursunuz bunun içərisinə. Su doldurduqdan sonra bunu belə bağlayırsınız qapağını. Və buradan ortası yumuşaqdır. Bunu bastıqca içindən su gələcək. Yəni, rəngi çəkmək olar. Rəngi şəklində çəkmək olar. Nümunə olaraq göstərim sizə. Mən bunu artıq istifadə etmişəm. Hər cür rəngi var, hər cür başlıq var. Enli, nazik, baxın, belə bir nazik başlıq uculuq da var. İçində 6 dənə, 5 dənə kisdi. Mən də nümunə olaraq birini göstərəcəm sizə. Yəni, buna şəkil çəkmək daha rahatdır. Baxın, nümunə olaraq. Məsəl üçün, mən batırıram qırmızı rəngi. Basıram. Yaxud narıncı rəngi basıram. Gördüyünüz kimi necə açıq və soludur. Bu akvarel boya sayılır. Sarı rəngi və yaxud. Əgər suyu az qatmaq istəyirəmsə, onda baxın, belə istifadə edirəm. Suyunu az. Su lazımsa, birazcə basıram.
su axır. Yani bunlar akvarel boya üçün mənə görə ideal kistlərdir. Yani bundan da yaxşı kistlər var. Yani bu mənə rahatdır. Bunlarla çəkmək. Özünün ehtiyat edib su qabı da götürməyə bilərsən. Bunlarla çəkmək olar. Yağlı boyanın akril boyanın fərqini. Mən akril boyaya birinci dəfə başlayanda yoxlamaq üçün, maraq üçün almışdım. Onda onun bu cür kiçiklərini almışdım. Belə balaca akril boyalar var, çubuklar, pasta formasında. Bunlardan almışdım mən qablaşdırmada. Bunları Sanit firmasıdır burada. Burada iki cür var. Orijinal da var. Bu Sanitinki orijinal da. Bir de var burada akril color yazılıb. Bu səhv eləməmsə Çin olmalıydı. Bu bilmirəm. Hansı firmadır? Bunu elə belə almışdım. Almışdım. Baxın bu iki cür kras qaldım mən. Sonra bu balacadan tapmadığım üçün bunu götürmüşdüm mən. Əldə bundan böyük o dedəni satıcıda da qalmamışdı. Hə, bunları mən başladım çəkməyə və ilk çəkdiyim akril boyalarından olan rəsimi bir mənzər olmuşdu. Akrilin yağlı boyadan fərqi nədir? Akrilin yağlı boyadan fərqi odur ki, akrilin rəngi daha parlaqdır. Akrildən istifadə zamanı sudan istifadə edirsən, bir damcı pastadan sıxırsan və kistin ucunu suya batıraraq çəkirsən və akril tez boy quruyur. Yəni yağlı boyadan fərqi odur, daha parlaqdır, rəngi geç olur. Tez quruyur və sudan istifadə edirsən istifadəsi zamanı. Ən yaxşısı tez qurumaqdır. Yəni çəkdiyin şəkli, əgər sən bir şəkil çəkirsən və sənə bunun lazımdır ki, tez qurusun. Hətta uzağı 20 dəqiqəyə qurusun. 20-30 dəqiqəyə qurumanı istəyirsənsə, akril boya bunun üçün sərf eləyir. Yəni tez quruyandır. Ancaq hətta akril boyanı işləyən zamanı mən bir videoya baxmışdım. Gec qurusun deyənə qadın ora tez-tez sprey vururdu. Sprey vura-vura su qabına, sprey qabına su doldurmuşdu belə. Onunla vura-vura işləyirdi ki, nəm qalsın şəkil ki, gec qurusun. Belə. Lakin yağlı boyanın fərqi nədir? Sizə yağlı boyanı göstərəcəm nümunə. Bu arada akrildə məndə belə boyalar da var. Bizim belə biri qablaşdırmalar da olur. Bunlar daha yaxşıdır. Düzdür, bunlar orijinal deyil. Bunlar Çinindir. Çin istansaldır. Mən sadəcə olaraq ilk dəfə olduğu üçün özüm üçün nümunə olaraq yoxlamam. Mən əslində fikrim olmuyor ki, mən akrillə yaxud yağlı boyanın işləyim. Mən həmçə marağım olum qrafika üslubunda. Ağ-qara şəkillər xoşlamışım çəkməyi. Bir dəfə də yenilik üçün özümdə yoxlamaq istədim ki, biz bu boyalarla necə işləmək olar. Və belə-belə işləyə-işləyə mən xoşuma gəldi. Yəni, bu ilk sınamaq üçün aldığım boyalar da o vaxtdan yəni, almamışam. Bu həmin akril boyadır. Akrildə. Rəngi çox qəşəngdir bunun. Parlaq qızılı rəngi var. Yeni olarak bunu göstereyim. Yəqin bu quruyub. Başlığı quruyur. Baxın. Böyle bir kızıl rengi var. Çok kesinlikle her cür rengi olur bunun. Tez quruyur. Yani çekinde yaxşı tez quruyur. Bu pasta formasında. Bir de mende yağlı boyalar vardı. Bunlar da orijinal değil. Bunlar da Çin'indir. Ama size onu deyim ki çalışın orijinal alın. Çünkü Çin istehsalı olan orijinal olmayan məhsullarda həm zərərlidir onlarla işləmək. Biz onu deyim ki, 4-cü kursda oxuyanda biz, mən özüm Azərbaycan Dövlət Pedagoji Universitetinin məzunuyam, təsvir incəsənət müəllimliyini bitirmişəm orada. Lakin ondan qabaq imtihanımı Rəssamlıq Akademiyasına hazırlaşdığım üçün imtihanımı orada vermişəm. İnteriyer dizayner olmaq istəyirdim. Müəyyən səbəblərdən APN-i seçdim. Lakin oranın qabiliyyət imtihanını çox yaxşı vermişdim. 10 bal toplamışdım. Hətta mənə dedilər ki, akademiyadaki... Akademiyada yox. Akademiyada Nüsrət müəllim var idi. O müəllim mənim şəkillərimi çox bəyənmişdi. Mənə demişdi ki, sən bura girsən, qəbul olsan, bu məsələnə dərs demək istəyirəm. Lakin o
Səhv eləməmsə, dizayn fakültəsinə, interior dizaynlara dərs demiş. Uzun sözün qısası, biz 4-cü kursda oxuyanda yağlı boyayla başladık şəkillər çəkməyə. 4-cü kursda nədənsə artıq yağlı boyadan istifadə edə bizə dedilər. Və yağlı boyanı ilk dəfə yoxladığımız üçün biz orijinal boyalar almadıq. Getdik, belə Çin boyalar aldıq. Çoxsunda bunu istifadə edir. Bunun nəyi pisdir? Sizə onu deyim ki, işləyən zamanı bunun çox pis qoxusu var. Yəni, çox pis qoxusu var bunun. Biz bunu istədiyimiz zamanı otaqların pəncərələrinə qədər açmışdıq şəkil çəkəndə. Hətta bəzi qızların başları ağrıyanlar da olmuşdu. Elə mənim də başım ağrımışdı bu qoxuya öyrəşənə qədər. Olaraq istifadə eləməyini istifadə edirsən, şəkil çəkirsən. Lakin qoxu cəhətdən, yəni həm də bilirsən ki, ziyanlı bir şeylə işləyirsən. Mən indi göstərim sizə. Lakin bunlarla da yetərincə işləyənlər, şəkil çəkənlər çoxdur. Yəni mağazada bunları alanlar çox idi. Baxın, bunları işləyən zamanı yağlı boyanı istifadə edəndə yağ qatırsan. Belə bir yağ var. Razbavitel. Bundan biraz qatırsan və biraz da yağlı boyayla qarışdırırsan, çəkirsən. Bunun xeyri nədir? Bu həm rəngi rəngi qarışdıranda çox rahat qarışdırır, həm də tez qurudur şəkli. Yəni sən yağ qatmadan işləmək mümkün deyil. Yəni çox narahatdır, belə iş keyfiyyətli alınmır. Və sən çəkmək istəyirsənsə yağ əlavə eləyə bilərsən. Bunu razbavitel ilə qatanda rənglər də çox rahat qarışır bir-birinə və tez quruyur. Şəkildə tez qurudur yağlı boyanı. Lakin bir də onu sizə qeyd edim ki, əgər razbavitildən istifadə etmişsinizsə və sizə mənası yoxdur, istəyir bir aya qurusun, istəyir 5 ay qurusun şəkil, onda gündəlik məşədə istifadə etdiyimiz duru yağlardan istifadə edərək çəkin. Sizə akril və yağlı boyanın fərqini daha aydın görməkdən ötürü sizə nümunə olaraq iki şəkil göstərəcəm. Bu mənim akrillə işlədiyim ilk peyzajımdır. Akrillə işlədiyim ilk peyzaj rəsmimdir. Demək, bu rəsmdəki parlaqlığı görürsünüz. Daha sonra isə bu isə mənim yağlı boya ilə çəkdiyim rəsmdir. Yəni iki rəng arasındakı sadəcə olaraq parlaqlığı var fikirlərin. Düzdür, bunda tünd rəng nədən istifadə olunub? Sadəcə olaraq bu daha parlaqdır. Nəinki bu solğundur. Yəni yağlı boyanın akrilin fərqi budur. Budur, artıq videomun sonuna gəldim. Sizinlə boyaların fərqini, onların bir-birindən fərqlənməsini və işləmə texnikasını göstərməyə çalışdım. Ümid edirəm, bu videomdan nəsə öyrənmiş olarsınız. Bilmək istədiyiniz, daha çox sizə qaranlıq qalan məsələlər varsa, hansı məlumatı daha çox öyrənmək istəyirsinizsə, onu aşağıya yazın. Mən sizə bunu çatdırarım sizə. Bununla bağlı bir video çəkərəm. Daha çox nələri bilmək istəyirsiniz, nələri çəkməyi öyrənmək istəyirsiniz, bu barədə də yazın. Mən onu da nəzərə alacağım gələn videomda. Və onu da qeyd etmək istərdim ki, videomu beğenirsinizsə kanalıma abunə olmağı və like etməyi unutma. İnşallah gələn videoda görüşərik.